Nestle qida istehsalçısı Starbucks qəhvələrinin marketinq hüququnu satın alıb. İsveçrənin qida sənayesi nəhəngi bunun üçün Starbucks şirkətinə 7,1 milyard dollar ödəyib. Sövdələşməyə əsasən, Nestle Starbucks qəhvələrini satmaq hüququnu qazanıb. Qeyd edək ki, Amerika istehsalçısının qəhvələri il ərzində 2 milyard dollar gəlir gətirir. Nestlenin baş direktoru Mark Schneider sövdələşməni biznes fəaliyyətlərində ciddi addım hesab edib. O, iki şirkət arasında olan ittifaqı qəhvə həvəskarları üçün böyük gün adlandırıb. Mark Schneider 2016-cı ildən etibarən Nestle şirkətinə rəhbərlik edir. Şirkət sövdələşmə ilə əlaqədar Starbucksın 500 əməkdaşını öz müəssisələrinə transfer edəcək. Lakin işçilər Seattle şəhərində qalmaqla İsveçrə istehsalçısına xidmət göstərəcəklər. Starbucksın baş qərargahı məhz Seattle şəhərində yerləşir. Nestle ötən il Kaliforniyanın Blue Bottle Coffee qəhvə istehsalçısının səhmlərinin 68%-ni 425 milyon dollara satın alıb. Özünün şokolad istehsalı müəssisələrini, eyni zamanda Crunch və Butterfinger brendlərini isə 2,7 milyard dollara İtaliyanın Ferrero Group şirkətinə satıb. Qeyd edək ki, Nestle, Nescafe, Nesquik, Nespresso kimi məhsulların istehsalçısıdır. Şirkət eyni zamanda uşaq qidalarının istehsalı üzrə ixtisaslaşıb.